Milli Günə bayram ola. Diaspor gənclərin 3-cü yer düşərgəsinə qoşulmuşam, Şuşadayıq. Bizim panel görüşlerimizde Fəxr Zirvəsi adlı bir görüşümüz var idi və hansı ki bütün görüşlerin məncə ən mükəmməli idi, bizim için çok önemli görüşlerden biri idi. Və orada dəniz pişikləri gəlmişdilər, onların üzvləri gəlmişdilər. Və bilirsiniz ki, dəniz pişikləri Azərbaycan ordusunun elit qrupudur. Mən onları həmişə videolardan, fotolardan izləmişəm. Və Qarabağ müharibəsində tanış olmuşuq onlarla. Və onların necə böyük bir qüvvə olduğunu, düşmənlərin ürəyinə necə böyük bir vəlvəyə saldığını görmüşüm. Mən onları canlı auditoriyaya daxil olanda görəndə çox həyəcanlanmışdım. Və onları canlı şəkildə gördüyümə inana bilmirdim ki, onlar buradadırlar. Fürsət gözləyirdim ki, iclas qutarsın və mən onlarla şəxsən söhbət edeyim, şəxsən onların əlini sıxım. Bu mənim üçün çox önəmli idi. Və onlara suallar verdi, onlarla tanış olduq, müəyyən hekayələr öyrəndik. Və sonda mən onlarla görüşəndə o cənab mayor mənə öz qolundan bunu çıxarıb verərək dedi ki, siz çox emosional çıxış elədi, sizin çıxışınızdakı o səmimiyyəti və bizə olan sevginizi çox hiss elədi ki, siz bizim haqqımızda həqiqətən məlumatlısınız və bizi çox sevirsiniz. O bunu mənə hədiyə elədi, mənim üçün donub qalmışdım, çünki mənim üçün böyük bir fəxr idi. Mən bunu inşallah Macaristana qayıdanda öz lövhəm var, ora taxacağım və hər gün baxıb bu fəxr görüşümüzü xatırlayacağım və eyni zamanda onlar üçün can sağlığı olsun, onlar üçün gözəl gələcək olsun deyə dua eləyəcəm. Və bu da mənim üçün bir fəxrdir ki, mən onu sinəmə taxdım və onlara çest verərək şəkil çəkdirdim.